Urmu Gölü, dünyanın 20. en büyük gölü ve 2. en şor gölüdür. Şərqi Azərbaycanla Qərbi Azərbaycan ustanlarının arasında yerləşibdir. Urmu şəhərinin şərqində və şəhərin 24 kilometrlik uzaqlığında yerləşən Urmu gölünün 5 ilə 6 min kilometr mürəbbə məsahəti vardır. Gölün uzunluğu 130 ilə 140 kilometr və eni isə 15 ilə 60 kilometr olaraq müxtəlif yerlərdə dəyişir. Sulu zamanlarda 32 milyard metr mükəb həcmi olan gölün suyu, quruluq zamanlarda 12 milyard metr mükəbə kimi enir. Gölün 120 kiçik və böyük adası, cəzirəsi vardır. Urmu gölünə tökülən çaylardan Acı çay, Sufi çay, Cığatı, Tatau, Baranduz, Nazlı və Zula çaylarından ad aparmaq olar. Bu göldə çoxlu canlılar yaşayır. Bu gölün adalarında ceyran otlayır. Bu gölün üzərində hələ də hərdən flamingo uçur, pelikan uçur. Bu gölün suyunda balıq yaşayır. Bu göl gözəldir. Bu göl sirvətdir. Bu göl tarixdir. Bu göl Azərbaycanın gəlinidir. Bu göl Azərbaycanın ürəyidir. Amma quruyur. Gəldi töküldü dəhniyədə o motor işləyən idi. Motor işləyən idi. Oradan dərgi idi. Oradan dərgi idi. Təribə neçir bundan evdə? Təribən bir 6 ilindən qabaq, 7 il ondan qabaq. 7 il bundan qabaq. İndi bundan indi dərgi hardadır quruyəndən sonra? Nə qədər burdan yoldu? Çıxıb gedib də indi o qədər məsəl qalmayıb da. Maşınla nə qədər yoldu biz gedib dərgiyə? 2 saat yol olar, 2 saat yol olar. 2 saat yol olar. Nə mənə nəzərə bağış soğuk qurusun? Vallahi elə suyu zadı o əndən məsəl bağladılar. Buradan kanelci dəydi ki, ha suyu ötüyədilər kanel, suyu dəydi qaşulaydın. Ha, çaylağın suyu. Bəli, onlar zadı bağladılar. O əndən cığatını bağladılar. Cığatını bağladılar. Sət vurmağın deyirsən də. Bəli, sət sət vurdular da su qət oldu da bir dəfə. Qabağa kəsildi. Gəldi görsən məsəl bulağa ilə bir dəfə xarabalıq qoydu çıxdı. Əkin bitsinizə nə mənə təsir qoyubdur? Əslən də məsələ onlar ki, su basıb, ha o dəyyanın suyu basıb, dolayı heç nə olmuyor. Şordu da, duz yığıydılar da, oğudulardan duz yığıydılar. İqtisadı biraz şorlayıb da, hə? Həllə, xərabam. Heç sıb qoymuyor. Nəcəvə neynəmək olar bu dəyə dubara cürcənə? Dəyə necə elə suları da deliyələrdi, ha? Məsələ, o suları ki, qabağını bağlayıb və sətlüb, oraya ötüyələrdi. Burada su çəkilibdir, burada kətləri boşaldıb ceyiblə, deyə millət, hə? Həllə, daha da gördülə, heç sıb olmağa çıxdılar, getdilər, dolayı. Lan kəlinin yeyinin toxu bu yandaydı. Onda dəyə gəldi bastı. Heç sıq qoymadı lan. Ona cəhət çıxdılar getdilər. Tərət açıldı getdi. Şimdi elə bizə də olmuyor. Məsəl ki, bu zəmi məmi var idi. Onda yağışın üzünə. Bir aydan sonra ki, suları bağlaya çıxdı. Heç sıq olmuyor. Şimdi. Qət olun. Nəcəbə dəryanın qurulması xətərdir. Pis təsiri var ya yox. Yeriş mühüm bir dəyə. Birdən bəzi sözlər var ya. Dəryə ilə hərdən bir bu Urmu gölü hərdən bir quruyər, hərdən bir sulanan, hərdən bir susuzdur. Yox baba, qurulma, elə qurulma ki, bir dəfə quruldu, qət oldu. Atababadan ucu bir şey eşitmişsiniz ki, elə hərdən təbiidir, bir də qədim zamanlar quruyərdir, dubarə sulanan, ucu bir şey eşitmişsiniz. Yox, elə eşitməmişim. Elə yadıza gələn sul idi. Elə yadımıza gələn ki, məsəl, vadə su bu idi ayda. Siz özünüz elə burada anadan olmuşsunuz da, burada böyümüşsünüz. Elə yadıva gələndə elə o su elə deyirsən ki, o su çeşməsi motorun yanında idi, dərgə elə orada idi da. Bir məsələn, bir 50 metr fasiləmiz var. Yox, məsələ oyda da dərdi, oyda bir dənə kanal var da. O kanalda həmişə oyda qalaydı, quş musluq gələdilər, nədilir ora. Qalaydı oyda, dərgə. Quşlar zatlar gələdilər. Bəli, məsələn, şəhirdən zatdan gələdilər, dərgə oyda dərgədə çimməqə.
Aha. Yani muhtesem bir usul ağacı bağlayandan da bu deyyeket oldu da bir de tersilde çıktı yetti. Bak bahtı su varmak için burada kuyu zat vurdular. He kuyu zatı ne kadar vursan şöyle çıkıyordu. Her yani mesela şöyle da. Yoksa elini bu kan dehne suyu gelse suya asla gelmese de kurtuldu. Fakat o çayların kabağına vurulan setlerdi. Evet, o setler. O ağacı bağlanandan da deyye çıktı yetti de kalmadı. Burada neçen metreden su çıkır yerin altına? Kuyudan mesela çıkıyor abiden 10 metreden çıkıyor mesela şöyle çıkıyor. Şöyle su çıkıyor yani yerden de şöyle su geyiniyor. Yerden de kalsan şöyle çıkıyor da. Her yanından kalsan şöyle çıkıyor. Geldi ki onlar bastı da onların ne kadar su varsa hiç de çıkmıyor. Bir de bir de şöyle diyorlar. Yani yerden ki kalsan kuyu çıkıyor ama mesela mal da var su varmaya şöyle çıkıyor. Bunu da ama kuyudan ilerleyeceksen soğuşsan yerinceler de kuş tutarlar falan. Yapardılar kuşlar. Yani o kadar hassas sanmamışsın. O kuşlar ki gelirdiler hala. Vakti için Rusya'dan zaten o kuşlar. Ha, muhazır kuşlar. O indi onlardan hiç gelen var da yoktu. İndi aslan çocuk kesilip bir daha. Dene bir gelirle ula demeyeyim mesela. Ama yoksa biz özümüz birden 20 tane 30 tane getirdik sonra bir de damda saklardı. Bir caydan sonra düzelenden sonra çıkırlar gelirdiler. Kuşlar hemen aydılar? Ödeh vardı. O flamingo vardı. Çölün kurumasını onlar da çalsın. Evet, olay çalsın. El obesi çatlayadı nezavirle bu cürdü daha ile. Evet, olay da hemen olay da. Mesela o kuş deryan suyuyla geldi. Deryan suyuyla gelenden sonra bir tane şişin suyu ötüydüler, geldiler kalırdılar bir tane. Şişin suda koşuluyor deryan çoğalmağına. O yüzden mesela orayla geldiydi. Belki ben bir kilometre fasıldım. Geldiydi bir tane ezeb şeye zan geldiydi. Kana böyle acıp şey. Ne olması kat olup kuyu tutup şeydi. Buradan köçen olup diye. Evet çok adam köçüp. Yani yayısı şeydi. Haraca edilir giden de. Diziye gidip lan binabı. Dize binap. Buranın adamların işinin çoğu çölçülüktü değil mi? Erşinçilik. Buranın aslında da çölçülüktü. Onun nasıl istedi yok. Aslan işe mi işe açsan da çıkmıyor. Yeli bir kişi hava ezdilik de buğdadan, yoncadan onun da su yoktu. Bir de turistten zaten yok mesela o kuşlar zaten açıdıydız. Onlar da çarşılıp da. Evet, kuşlar çarşılıp da. Zeydinde kuş asarı atıyor. Mesela bir tane çölde içi bir tane heyvan mesela. Ya bir tane kuttan zaten vardı. Mesela o da su uzanıyorsun çok ölürler. Çünkü su yoktu ki mesela bir yerden kalsan ki mal da var su vermeye görsen ağzı çıktı. Heyvan da görmüşsü de ölmesin. Evet, kuşmuş da görsen ölüp kalıp oydan. Susuzluktan. Valla susuzluktan ölüyordu. Mesela bunlar şimdi kanallar kurumuştular. Bir fakat bu bir haftanın ötüple bu kanallar. Yayda zatta görsen bunlar aslan su tavılma. Ne zavirle bu tür cesse görün hamısı kuruyor? Tabi elliyette kuruyacak valla. Ortaya mesela Ulmiyen özünden de kuruyup da kalmıyor hiç. Belli ette hiç bir ile kalmaz. Öyle hamısı da kuruyor kesilir. Kendin adı ne mi ne adı? Gelgışlaktı. Gelgışlaktı o şimdi. Sok çözü. Allah yormasın. Sağ olasın. Getince de bir tane çaydan atsan size de. Çoxlu mütəxəssis Urmu gölünün 7 ila 10 il ərzində bütünlüklə quruyacağını deyirlər. Biz 10 il sonra Urmu gölünün durumunu göstərməliyik. Ancaq yaxın keçmişdə qonşu ölkələrdə üz verən bu kimi hadisəni göz önünə gətirə bilərik. Qazaxıstan ölkəsində Aral gölü, bir zamanlar dünyanın ən şirin suya bəstər olan deriz. Ancaq indi... Brothers Talit and Ahmed Ahmed have never seen the sea here.
Bu iki kardeş heç zaman burada deniz görməyiblər. Bu mənzərəni görməklə bura min illərdir çöllüşdür sanacaqsınız. Ancaq çox yox, 30 il öncə burada çit çölün yerində Aral dənizi var idi. This was the Aral Sea. Mədrəsədə müəllimlər deyirlər ki, Aral necə bir yer idi. Əhslərini, nəxşələrini bizə göstərdilər. This is the dried up sea. Onlar təkcə Aral dənizin qurumuş yerini görə bilirlər. Aral dünyanın ən böyük şirin su dənizlərindən idi. Dolu idi cəzirə ilə, minlərcə balıqçı qayığı, bir-birindən uzaq yüz cəzirə və saysız hesabsız balıq. Рыбы было много. Скажем, мой отец был рыбак, да? There were a lot of fish. На фронте, значит, воевал. Где-то в 48-м году они уже My father was a fisherman. Mənim babam balıqçı idi. 1948-də də əmim Ərtəşdən çıxdı. Səhər çağları axşama kimi qayığa minib ton balığı tutardılar. 75-year-old Piotr Ivanovich da mühəndisdir. O bu karxanada Aral dəryasının yaxınlığındakı 3000 işçinin işlədiyi yerdə işlərdi. Bura dəniz olduğu zaman yel batıdan əsərdi, hava sərin və təmiz idi. İndi Aral bu bağlı konservsazı karxanasından 250 km uzaqdır və millət də köçüb. Aral dənizi İpək yolunun ortasında yerləşibdir. Tacirləri Çindən Avropaya yetirən yol. Burunevostada dünyanın ən böyük su qaynağı. Ancaq indi aradan gedib. And it's vanishing. This photo was taken in 1937-də salınıb. Bu 1987-də. Və bu da 2000-də. As the sea dries, dəniz qurudukca, sənayi və kəşavərdi fəsadlar yerində qalır. İndi tufan əsdiyi zaman xətərli toz topraqlar, duz bulurları, kimyayı yaşqallar, bitkilər, heyvanlar və insanlara zərər vurur. Fruktovoy derevyon, urok, vse ne pogibli. Bütün meyvə ağaçları ölüb. Bir də qeyitməyəcəklər. Burada bitki bitərdi. Day gediblər. İndi ağır frizlər və DDT buludlara qədər qozanır. Aralın toz toprağı atmosferə kimi yuxarı gedib və bu hava durumunu dəyişdiribdir. Müsafirətlər azalıb. Aral dənizinin çirləri burdan çox uzaqlarda da görünür. Bəzi moridlərdə körpələrin ölümü 2 qat artıbdır. Böyrək və digər naxoşluqları çoxalıb, müxtəlif sərəsanlarının çoxaldığı kimi. Aral dənizinin Çinəyə olan sadiratı 20 il boyunda bütünlüklə aradan gedib. This is regional climate change. Bu bir hava dəyişimidir. Aral dənizinin suyu Sibirin soyuğunu qışda və havanın istisini yayda alırdı. Now, summers are hotter, drier and shorter. İndi aylar daha isti və qurudur. Qışlar da daha uzun və soyuqdur. While the world worries rightly about what melting polar caps will bring to our Buranın adamları suyun azlığından ölürlər. For lack of water.
Aral Gölü illər boyunda beləcə qurudu. Baxın, bu əkslər nə qədər bir-birinə bənzəyirlər. Bu, Aral Gölündən, bu da öz Urmu Gölümüzdən. Gölün qurumasının bir illəti də mühit zəhmət qarşılaşmalarının nəzərinə görə göl üstündə vurulan Təbriz-Urmu caddəsidir. Doktor İsmail Kəhrom bu haqda yazır: Öğrencilerim mənim nəzərimi bu körpüyə görə istədilər. Onların cavabında Urmu gölün nəxşəsini çəkdim. Sonra onlardan istədim ki, öz saatlarına baxsınlar. Onlara dedim, baxın görün nə qədər zərif və diqqətlidir. İçindəki çəxdəndələr o qədər nizamlı bir-birinin yanında dolanırlar ki, bütün dəqiq şeyləri saata bənzədirlər. Bu göl saatlarınızdan qat-qat düzənli və diqqətlidir. Yaxşı, indi siz hazırsınız bir pikuşlu ilə saatınızın canına düşəsiniz. Sonra körpünün xəttini göl üzündə çəkib ona bir dəstə yaraşdırdım. Dedim bu körpü bir böyük pikuşludur ki, bir naşı əl Urmu gölü saatına soxub. Əl ki, yox tüfeyləndi, su azalıb keçilib gedib ətəyə. Aha. İndi axı məlhələdə şaya su qalmasa dəyyədə, inqanı vay bulaya zəhəli olacaq. Buranın sular şor çıxır yerin altından. Yerin altından şor çıxır. Hələ buran yoxdur da, məsələ təkə buran olsa, botca yoxdur. Buran olsa, məlum deyil. Dəyyə niyə quruyur? Su yox, taxı, su istəyib, yedə gedə dəyyə. Qabaq sən nə qabaq? Qabaq sən o sel yağıydı, həyyandan çayla gedirdi, selə gedirdi dəyyə. Dəyyə doluydu, indi 5-6 ildir yağınlıq yoxdur. Neçidə təribə qurulub başlayıb? Təribə indi, şöyle, az qaldı 10 il var, bax, qoşdalı. Yağış yağmadı, məsələ, qaymaq olmadı, su yetmədi, çayla da gedir dəyyə. Dəyyədən də su qalmadı, indi keçirib gedib ətəyə. Çaydan da su töşürdü ya. İndi feylən hələ azmaz gedir. Çünki bir ləmbiyə qışı yağıb. Ha. Azmaz gedir. O da elə deyilməz. Onu öcə. Bir su ilə qabaqsa töşürdü yer ya. İndi qabağına səddə vurub. Bax sədd yoxdur qabaq sədd edib. Hətta getmirdi. Bir cığatı deyir ki, 15 dən elə çaydı gedəydi cığatıya. Mahabatdan belə. Ha. Gedəydi kullan cığatıya da dəyiyə. Dəyiyə. İndi məsəl yağma yoxdur. O az çoxundan qabaqlarına sətbət deyiblər, dəyyə getmə yoxdur. İndi dəyyanın nəzərə qurma, nəzir eləyə bilər qurmasında, qabağın olsun? Nəzir eləməz, indi su istəyir, gedə dəyyə dola, quyumaya. O dəyyə də qurursa, bir dənə əfəm, o tamam bu kətlər və elinə nəfəyəcək. Çünki bir dəfə yer qalxanda, dəyyə quruyanda, onun şorcu ki, onun cüzü, çocu, toypağa tamam bulağa və elinə nəfəyəcək. Nədir təsir qoyar? Yəni tuzik oxsa... Yəni yer vuray tuzik bağlara. Yer vuran toypağa soğuyar kətlərin kəlləsindən. Nə bu ya? Ha, tamam Azər şəhərindən belə. Təbizdən belə, Mərazdan belə. Tamam, Miyanda, bizlə bu kulların hamısını belə nə qəyəm. Hav olacaq, su alır. Hədə, hav olacaq. Çox qalxacaq, söyər, su dəyyədə su qalmasa. Hə, kimisində təsir olar da, o da. Hə, bir şey. Tamam, bir şey, hər şey belə nə qəyəm. Az, deyək, bu da kuşlar da gələrdi, hə? Kuş gələrdi, gələrdi. Hangi kuşla gələrdilər bura mühacir? Doydaqda yerdilər, ödək, doydaqlar gələrdi, məsələn, su vaxtı gələrdi. İndi heç biri gəlmir. İndi daha heç biri gəlmir, su yoxda nə yerədir? Neçə ildə bura kəsirdə gəlmirlər bu kuşlar? Tarıbən indi az qaldı 10 il ola bax. Xoşlar ki, başlayandan bu ya yoxdur. Və burada heç bir nicarançılıq olmur, qorxmursunuz məsələn, bir, ya, cəmaat bir narahat deyək və bu dəyyə quruyur, göl quruyur. Axı, narahat neynə bilirik? Ha, biz neyini indi lap dəyyə qoyursun, biz nəyə şüya bilir? Dövlət deyirik, bir şüya. O illə şey, məsələ, dövlət bir şüya bilir. Şəxsidə nə var? Kətlidə nə var? Kətlidə bir gün deyə bəlfə, səhəyət Allah yetir deyəz, çetinim. Ha, indi dəyyə tufan olsun, biz neyini bilir? Dövlət nəyə şüya bilər dəyyənin qurulması? Dövlət, məsələ, onu eləyə bilir, məsələ, təbizdən də o, çay ki, gedir şuvəmi ilə bu yana yatır. Ha, araz bizə. Araz, araz. Eləyə bilir, məsələn, dövlətin qüdrəti də var, onu sətbət də eləyə, qabaqdan yüllə keçdə eləyə, gəti ötüyə dəyyə. Ötüyə dəyyə, onda bəli, dəyyədə su olay, onda məsələn, bulaya zəyər olmalıdır. Dəyyə buyursa, tamam bu məntəqələrin, pürlərin hamısına zəyəli var.
Burada köçən də vardı. Köçən də var, köçməyən də var. Nəyə üçün köçürdü elə bu qurluğazı da görə? Keçirənmi çıxıb gedir, bilirlər bir şeydən öpüldü. Bir başa dəyyan soğuk qalmasa, tamam bu məntəqələrin hamısına zəyəli var, kullanı. Nəbabətdən zəyəli var, dəyyan qurulması. Su qalmayacaq, bir dənə tufan qalxanda. Tamam, bir buya deyim, Mera, Azər, Şəhər, tamam, Şəhərlə, Kətdə, hamısını da bəcədəm. Burada nə bay olacaq hava? Burada əksərindən nə üçün geçsinlər, qoyun saxlırlar, ya əkçilərmişlər? Bu qoyundan birinin 5 dənə heyvanatı var, yolu kəsməyin, çəkiyyatda saxacaq. 5 dənə heyvanı var, keçinəcək olan o suyu, qoyundan da çıxıq edib yanada yağar. Ya bir şey yoxdur, dövlətdə yetişmək bəsən deyən, suumuz da yoxdur. Məsələn, 5 şəhəcəyə yəkər, ondan başlayalım. Bəs buranın su əksərən elə cari sudandır da, çay sudandır. Əbət, su onda bir gəlir. Biz de onun üstü burada suumu yoxdur. Biz de bu qışı bir az yağışdan, qaydan siz bir yağıb, ona görə bir azmaz gəlin. Təkli uya xoşdalıdır, bir şey yoxdur burada. Məsələn, burada açıq bir 5 nəfər, 3 nəfərin heyvanatı var, keçini, heyvanat olmayan da kötü gedib yoxdur. Az dövlətdən istəyiniz nə mənədir? Dövlətdən məsələn yetişmək ki, buranın müşkülünə həm müşkülü var da, məsələn, buraya da 2 min euro ağır kətdi, işlətdi. Bu, bir zaman birinin götürdüyü filmdir. Gölün bir yanından o bir yanına getirilir. Xatirədir. Qalacaq. Çoxumuzun bu göllə xatirəmiz var. Sahilində döşəmişik. Şor suyuna düşmüşük. Amma suyunda boğulmamışıq. Urmu gölü bizi boğmaz. Biz Urmu gölünü susuz necə qoyaq? Olmasın, olmasın bir gün bu filmə həsrətlə baxıq. Bunun yerində çöllük var, duzluq var deyək. Olmasın. Olmaz. Olmaz.